Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın urolog-androloqu Mir Hikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Böyrəyinizdə mövcud olan daşlardan Pertukan üsulu ilə əməliyyatla tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazılın. Keçid edək xəbərlərimizə. Bu qutular atılmış uşaqlar üçündür. Analar öz övladlarını istəmədikləri təqdirdə aparıb zibilxanaya, küçəyə, kimisə qapısının ağzına qoymasın deyə Almaniyada bu cür uşaqlar üçün, istənməyən uşaqlar üçün qutulu otaqlar yaradılıb. Sosial şəbəkələrdə bəzi istifadəçilər istənməyən körpələrin buraxıldığı qutuların olduğunu iddia edərək fotolar paylaşıb. Almaniyada xəstəxanalarda valideynlər körpəsini gizli tərk edə bilsin deyə baby box hazırlanıb. Belə qutuların sayı artmaqda davam edir. Baby box qutuları gizli doğum edən, hamiləliyini gizlədən, həkim yardımı və nəzarəti olmadan dünyaya gələn, qadınların övladlarından imtina etmək istədikləri zaman müraciət etmək üçün yaradılıb. Xəstəxanaların xarici divarına yerləşdirilən Baby Club adlı sistemdə körpə sobaya bənzəyən qapalı kupaya yerləşdirilir. Qutunun bağlanmasından bir müddət sonra içərdəki həyəcan siqnalı çalmağa başlayır və xəstəxana işçilərini xəbərdar edir. Körpə personal tərəfindən 2-3 dəqiqə ərzində xəstəxana daxilində kupenin kənarından götürülür. Qutunun içərisində yazılmalı olan formada var. Körpəni tərk edən şəxs bu formada şəxsi məlumatlarını yaza bilər. Daha sonra bu məlumatlar saxlanılır və uşaq 16 yaşından sonra anasının məlumatını öyrənmək üçün müraciət edə bilər. Qeyd edək ki, ilk müasir uşaq qutuları 2000-ci ildə yerləşdirilib. Hovuzda çimərkən hamilə qalmaq mümkündürmü? Üstəlik, əgər cinsi əlaqə olmayıbsa, bu sualın cavabı üçün mütəxəssislər iki yerə bölünüb. Baxaq görək niyə və həqiqi cavab nədir? Uşaqların müdafiəsi üzrə yüksək vəzifəli məmurun, xüsusilə güclü sperma növü olan kişilərlə hovuzda üzməklə qadınların hamilə qala bilmə ehtimalı ilə bağlı çıxışı müzakirələrə səbəb olub. İndoneziyalı məmurun bu iddiaları bir mənalı qarşılanmayıb. Dünyanın bir çox mütəxəssisləri belə bir halla rastlaşmadığını və bu fikrin absurd olduğunu qeyd edib. Spermatozoidlərin mayalanma qabiliyyətini qoruyub saxlaması üçün onların ətrafı müəyyən temperatur, turşuluq və kimyəvi tərkibə malik xüsusi maye ilə əhatə olunmalıdır. Buna görə də bədəndə 5 günə qədər, ətraf mühitdə isə bir neçə dəqiqə yaşaya bilərlər. Artıq xəstəlikləri 10 il, 15 il əvvəl bilmək kimi bir ehtiyacı yaranıb insanoğlunun və bunun nəticəsində bir çox skrininqlər nəticəsində mövcud ola biləcək gələcək xəstəlikləri aşkar eləmək cəhdləri davam edir. Bu dəfə isə döş xərçəngi ilə bağlı maraqlı və faydalı məlumatımız var. Artıq müəyyən olunan bu testlər sayəsində 10 il əvvəlcədən xanımda döş xərçəngi ola bilmə ehtimalı var ya yoxdur, bilmək olacaq və sadəcə adi qan testi ilə. Yeni qan testi döş xərçənginin izlərini bir neçə ilə əvvəl aşkar edə bilər. Böyük Britaniyada aparılan araşdırmalar göstərir ki, yeni ultra həssas qan testi xərçəngin skanlarda görülməmişdən illər əvvəl döş xərçəngi ilə müalicə olunan xəstələrdə yenidən qayıdacağını proqnozlaşdıra bilər. Xərçəngin təkrarlanmasından əvvəl şiş DNT-sinin izlərini aşkar edən bu testin hansı xəstələrin xərçənginin 100% dəqiqliklə geri dönəcəyini müəyyən etdiyi göstərilib. London Xərçəng Tədqiqatları İnstitutundan tədqiqat qrupu erkən mərhələdə döş xərçənginin müxtəlif növləri olan 78 xəstə üzərində sınaq keçirib. Maye biopsiya ilə xəstələrin qanında xərçəng hüceyrələri tərəfindən buraxılan 1800 DNT mutasiyası araşdırılıb. Qanda dolaşan bu şiş DNT-ləri 11 qadında tapılıb və bu qadınların hamısında sonradan xərçəngin təkrarlanması müşahidə edilib. Amerika Klinik Onkologiya Cəmiyyətinin Chicago'da keçirilən konfransında təqdim edilən nəticələrə görə qan testi xərçəngi simptomların ortaya çıxmasından və ya skanlarda xəstəliyin aşkarlanmasından orta hesabla 15 ay əvvəl aşkar edib. Ən erkən aşkarlanma 41 ay əvvəl qan testi ilə qoyulan diaqnozun skanlarda ortaya çıxması idi.
Gəl öpüm sağalsın. Sən demə, bu söz sadəcə olaraq uşaqları sakitləşdirmək üçün düşünülən, fikirləşilən bir cümlə deyilmiş. Həqiqətən də insan bir digərini öpəndə bədəndə elə bir hormonlar yaranır ki, ən dəhşətli xəstəliklərin də ən azından ağrısını apara bilərmiş. Öpüm keçsin deyiminin doğru olduğunu bilirdinizmi? Bu haqda Türkiyənin tanınmış diyetoloqu Büşra Çalışqan öz sosial şəbəkə səhifəsində danışıb. O qeyd edib ki, bir insanı öpdüyünüz zaman xoşbəxtlik hormonu olan endorfin ifraz olunur. Antidepresan xüsusiyyətlərə malik olan bu hormon kalori yandırır, qırışları azaldır və əzələləri məşq edir. Bundan əlavə, immunitetimizi gücləndirir və ağ qan hüceyrələrinin sərbəst ifraz olunmasını sürətləndirir. Sonda diyetoloq maraqlı məsləhət verib, o deyib ki, gün ərzində bir-birinizi öpməyi unutmayın. iyun dünyada albinizm haqqında məlumatlandırma günüdür və bununla bağlı Səhiyyə televiziyasında yayımlanan Salam Həyat verilişində cərrah oftalmoloq Leyda Kəzimovanın təqdimatında və dəvət olunan mütəxəssislərlə birlikdə albinosların dərisi insanların dərisindən nə ilə fərqlənir suallarının cavabı verilib və eyni zamanda efirdə bu müayinələr əyani olaraq keçirilib, birlikdə izləyək. Albinosları fərqləndirən nədir? Onların ən müasir müayinə üsulu əyani olaraq cərrah oftalmoloq Leyda Kəzimovanın müəllifi olduğu Salam Həyat verilişində Səhiyyə televiziyasında tamaşaçılara nümayiş olunub. Dərini müayinə edirik və Sevinç xanımdan xahiş edirik ki, əhlimanın dərisinə baxsın. Baxmalı. Deməli, hal-hazırda bizdə əlin bayır səthində bir kiçik bir ölçülü nevusumuz var. Bu dermatosiyaskopik müayinədir. Dermatosiyaskopik müayinəni, bu siyaskaneri biz nevusun üzərinə qoyuruq. Ümumiyyətlə, qısa bir məlumat verim ki, tam ağrısız, qeyri-invaziv, histoloji müayinə aparılmadan çox müasir bir müayinə metodudur. Salam Həyatın qonağı olan albinos Əhliman Xəlilov bildirib ki, 19 yaşı olmağına baxmayaraq, ağ saçlarına, qaş və kipriklərinə görə öz yaşıdları ona ictimai nəqliyyatda yer verir. Baba, buyurun, əyləşin, deyir. Dünyada isə hər 17 min insandan biri ağ dərili, ağ saçlı albinoslardır. Bu xəstəlik anadan gəlmə dəriyə rəng verən pigmentin olmaması ilə xarakterizə olunur. Pigment olmayan dəri isə günəş şüasını asanlıqla qəbul edir. Belə insanların dərisi, saçları, kiprikləri və qaşları ağ rəngli olduğundan ətrafındakıların diqqətini tez çəkirlər. Bu, insanların bəziləri kompleksli olmamaları üçün saçlarını, qaşlarını rəngləyirlər. Hər bir insan qeyri-adilik axtarışındadır. Heç vaxt və heç kimə bu haqda etiraf etməsə də. Fərqli insanlar isə hamı kimi olmaq istəsələr də qismətlərinə düşən həyatı yaşamağa məcburdular. Albinizmin ən əsas təzahürü çox bəyaz saçlar, qeyri-adi ağ dəri və ən əsası fərqli gözlərdir. Xatırladaq ki, albinizm genetik xəstəlikdir. Albinizm 3 cür olur. Bütün bədənə əhatə edən albinizm, göz albinizmi və dəri albinizmi. Yay aylarında hansı göz xəstəlikləri bizi daha çox narahat eləyir? Bu sualların cavabını mütəxəssisdən dinləyək. Yaz aylarında ən çox rast gəlinən allergik konyuktivit gözün zədələnməsinə səbəb ola bilər. Bəs ev şəraitində bundan necə qoruna bilərik? Bu haqda Bioloji Təbabət Klinikasının həkim oftalmoloqu Mustafayeva Kəmalə danışıb. Yaz aylarında daha çox rast gəldiyimiz allergik konyuktivitlərdən qorunmaq üçün ev şəraitində çalışmaq lazımdır ki, gözümüzə allergiya verən əşyalardan, yaxud da ki, qidalardan uzaq duraq. Bununla yanaşı, əgər gözdə şişkinlik varsa, ev şəraitində soyuq kompreslərdən istifadə etmək olar. Bu zaman gözümüzdə olan şişkinlik azalmış olacaq. Həmçinin, əgər gözdə bulanıq görmə, qaşınma varsa, antihistamin damcıları yerli olaraq gözə təyin edilir, tökülür. Bununla yanaşı, süni gözyaşı damcılarından da istifadə etmək məsləhətdir. Həmçinin, həkim məsləhət görüb ki, yaz-yay aylarında allergik konyuktivitdən qorunmaq üçün küçəyə çıxdığınız zaman gün eynəklərindən istifadə edin. Gün olan səhiyyə xəbərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox xəbər üçün sağlamolun.az saytına daxil ola bilərsiniz. Mən isə xatırladım ki, verilişimizin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.